Mən Data Hukuku Mərkəzində ofisdə sırlaş kursu da okuyumam. Ama bu kursunu tənləşdən maksadım, gələcəkdə bana asqat qaradda oynayımam. Öncə kompüterini çünməyədim, Excel, Word, nəyədə çünməyədim. Şu an ürgənib başladı gözü. Birinci dərsinizdə bilmiyordum nəsələrin həməsini ürgənib oldum. Data yeriyə baxdım, tərsə orada məxsə oldu. Həmə texnologiyaya yaxşı rüvazlanan sularını görüb, ruhlarım yenə okasım gəlibdi. Mən dərs sahə nəzəti gitarlamanda boylayamam. Çünki 5-6 dərsin içində şimdi nəsələri öyrəndim. Kabul kılışlar yaxşı oldu ustazım arkalı. Alsan dərslə, tümüyən cahilimizin soruyumuz, dərə çıntırıb bərəz ustazımız. Ən kətdə maqsadlarımdan biri, tədbirkarlıqını yukarı çox qısa çıxışını, gələcəkdəki bizneslərimə, bu altıqan dərslərim əskatışına işaramam.